aklıma benim yüreğimi darladan edip tez geleceğim ben. Ne çeşit etti gelmedim ben dese kelime gelmedim, gelirem söz geleceğim ben. Oktyabrın 23'ünde Azerbaycan Respublikası'nın Prezidenti İlham Əliyev, milli qəhrəman, Qubadlının azadlığı uğrunda şəhid olmuş Şükür Həmidovun atası Nəriman Həmidovla telefonda danışıb. Ox24.com xəbər verir ki, bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Dövlətimizin başçısı Şükür Həmidovun həlak olması ilə bağlı baş sağlığı verib. Qeyd edib ki, Şükür Həmidov hələ aprel döyüşləri zamanı göstərdiyi şücaətə görə Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüş və Azərbaycan Prezidenti şəxsən özü ona qəhrəman ulduzunu təqdim etmişdi. Azərbaycan Prezidenti qeyd edib ki, Şükür Həmidovun bu dəfə Qubadlı rayonunun azadlığı uğrunda döyüşlərdə qəhrəmancasına vuruşaraq şəhid olub. Prezident İlham Əliyev Şükürün doğulduğu və azadlığı uğrunda həlak olduğu Qubadlı rayonunda onun adını əbədələşdiriləcəyini vurğulayıb. Nəriman Həmidov dövlətimizin başçısına təşəkkürünü bildirərək Azərbaycan xalqını Ali Baş Komandan kimi onun ətrafında sıx birləşdiyini və bundan sonra da Azərbaycan Prezidentinə dəstək olacağı əminliyini ifadə edib. Prezident İlham Əliyev Nəriman Həmidovla görüşünü də xatırlayaraq ona Şükür kimi igid və vətənə sadiq övlad yetişdirdiyinə görə minnətdarlığını bildirib. Həmidovlar ailəsinə, bütün yaxınlarına baş sağlığı çatdırmağı xahiş edib. Allah rəhmət eləsin. Allah əsgərlərimizi qorusun, amin yazan əllər var olsun. Oktyabrın 22-ci gün ərzində və 23-ünə keçən gecə cəbhənin Ağdərə, Füzuli, Hadrut, Cəbrayıl və Qubadlı istiqamətlərində döyüş əməliyyatları müxtəlif intensivliklə davam edir. Düşmən, müdafiə mövqelərimizi atıcı silahlar, minatanlar və toplardan atəşə tutub. Publikaz xəbər verir ki, bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycan ordusunun keçirdiyi əməliyyatlar nəticəsində cəbhənin Füzuli, Cəbrayıl və Qubadlı istiqamətlərində Ermənistan silahlı qüvvələrinə ciddi zərbələr vurulub. Düşmənin bir neçə dayaq məntəqəsi dağıdılıb, vacib ərazi və yüksəkliklər ələ keçirilib. Bütün cəbhə boyu düşmənin əsas ehtiyatlarına, hərbi infrastrukturuna bərpa olunmayan zərər vurulub. Düşmən bölmələrində döyüş texnikası, silah və sursat, ərzaq çatışmamazlığı mövcuddur. Düşmən qoşunlarının idarə edilməsi praktiki olaraq itirilib. Döyüş mövqelərini qorumaq üçün nizami ordu bölmələri çatışmadığından onların əvəzinə məcburi şəkildə toplanan mülki insanlar gətirilir. Məlum olub ki, Ermənistanın Tavuş və Sisian rayonundan Dağlıq Qarabağa gətirilmiş şəxsi heyət döyüşlərə girməkdən imtina edir. Fərarilik edərək mövqeləri tərk edirlər. Hazırda bütün cəbhə boyu döyüşlər davam edir. Ordumuzun torpaqlarımızın bir hissəsini işğaldan azad etməsi, digər ərazilərin azad olunmasını daha da tezləşdirir. Bu sözləri redaktor az açıqlamasında ehtiyatda olan polkovnik Şair Ramaldanov Azərbaycan ordusunun işğal altında olan ərazilərin azad edilməsi ilə bağlı danışarkən deyib. O bildirib ki, hazırda döyüş əməliyyatları təyin olunmuş plan əsasında davam edir. Azərbaycan ordusu Ali Baş Komandanımızın əmrlərini yerinə yetirərək öz torpaqlarını azad etmə prosesini davam etdirir. Azad edilmiş torpaqlarımızın strateji əhəmiyyəti isə qələbələri davam etdirməyə imkan yaradır. Hazırda ordumuz demək olar ki, bütün istiqamətlərdə düşməni mühasirəyə alıb. Düşmən ordumuzun qarşısında çarəsiz qalaraq silahlı döyüş texnikasını qoyub qaçır. Bununla bağlı Müdafiə Nazirliyi bir neçə video görüntülər də paylaşıb. Prosesin gedişatına baxsaq, yaxın zamanlarda daha böyük uğurların əldə olunacağını görə bilərik. Ermənistan ordusunun xüsusi taborunun komandiri Tatul Hakobyan Azərbaycan hərbiçiləri tərəfindən gəbərdilərək cəhənnəmə yollanılıb. Gəbərdilən işğalçı komandir Suriyada hərbi təlim keçib və aprel döyüşlərinin və Tovuz yaxınlığındakı döyüşlərin fəal iştirakçısı idi.
Allah nəhlət eləsin. İşğalçı Ermənistan döyüş meydanında məğlub olduğu üçün Azərbaycanın cəbhə xəttindən uzaq mülki əhalinin sıx yaşadığı yaşayış ərazilərini hədəf alır. Buna misal olaraq Gəncə şəhərini, Mingəçevir, Xızı, Qəbələ rayonunu göstərmək olar. Bəs Ermənistanın növbəti hədəfi Bakı ola bilərmi? Məsələ ilə bağlı redaktor Azad danışan hərbi ekspert Şair Ramaldanov Ermənistan ərazisindən Bakının vurulma ehtimalının olmadığını bildirib. Ermənistan Bakını ancaq dağlıq Qarabağ ərazisindən vura bilər. Müharibənin iş vaxtlarında bunu edə bilərdilərsə, indi artıq mümkün deyil. Çünki hazırda Qarabağ ərazisində ordumuz onların göz açmasına hər hansı bir təxribat törətməsinə imkan vermir. Azərbaycan Silahlı Qüvvələri onların bütün hərbi texnikalarının ən müasir silahlarla məhv edir. Bu haqda Müdafiə Nazirliyi də müntəzəm olaraq məlumatlar yayır. Bu baxımdan narahat olmağa heç bir əsas yoxdur. Əsir götürülən erməni hərbiçilər sıralarında döyüşən muzlular barədə danışıb. Redaktorun xəbərinə görə onlardan biri bildirib. Mən Mikayelyan Albert, Yervandı, sentyabrın 7-si 2001-ci il, Şirak vilayətinin Artik şəhərində anadan olmuşam. 2019-cu ilin dekabrın 19-da hərbi xidmətə çağırılmışam. Gümrü şəhərində xidmət etmişəm. Orada 6 ay faqotdan istifadə etməyi öyrəndikdən sonra kiçik serjant rütbəsi almışam. Ondan 6 ay sonra mən Martuni şəhərində yerləşən hərbi hissəyə göndərilmişəm. Orada mən tank əleyhinə tağımda olmuşam. Həmin tağımda müntəzəm olaraq hərbi təlimlər keçirilirdi. Hərbi hissədə müddətli, müddətdən artıq hərbi qulluqçular var. Kürd əsilli muzlulardan ibarət 1500 nəfər var idi. Oradan muzlular hər ay 600 ABŞ dolları pul alırdılar və onlar ancaq öz dillərində danışırdılar. 10-15 nəfərlik dəstələrdən ibarət olan muzlular yerli şəraiti öyrənirdilər və döyüşə hazırlaşırdılar. Qarabağda gedən ağır döyüşlər zamanı düşmən ağır itkilər verir. Redaktor az xəbər verir ki, düşmən növbəti dəfə Zəngilan istiqamətində diversiyaya cəhd edib. Kalibrin yaydığı kadrlardan da göründüyü kimi düşmənə layıqlı cavabı verilib və erməni hərbiçiləri gəbərdilərək cəhənnəmə göndərilib. Ötən gün səhər saat 9 radələrində Ermənistan ərazisindən Qəbələ, Siyazən və Kürdəmir istiqamətində əməliyyat taktiki raket komplekslərindən ballistik raketlər atılıb. Məsələ ilə bağlı redaktoraza danışan polkovnik Şair Ramaldanov düşmənin Azərbaycanın mülki yaşayış obyektlərini hədəf almasının hərbi cinayət olduğunu bildirib. Birincisi, Ermənistan Azərbaycanın döyüş bölgəsində aid olmayan mülki insanların yaşadığı şəhər və rayonlarına ballistik raketlər atmaqla münaqişənin zonasını genişləndirməyə, başqa dövlətləri buraya cəlb etməyə çalışır. İkincisi, atılan raketlərin istiqamətinə baxsaq görərik ki, hamısı birbaşa Ermənistan ərazisindən atılır. Bunun da səbəbi Azərbaycanı təxribata çəkməkdir. Diqqət edin, onlar döyüşlərin başladığı ilk gündən bunu edirlər, amma ordumuz və dövlətimiz bu təxribata getmir, çünki biz ancaq cəhbədə müharibə gedən zonada öz müharibəmizi aparırıq. Bu müharibənin tam tələblərinə uyğundur. Onlar isə döyüş bölgəsində ordumuzla bacara bilmədikləri üçün mülki əhalini hədəf alırlar. Bu isə əlbəttə ki, hərbi cinayətdir və Ermənistan siyasi hərbi rəhbərliyi buna görə beynəlxalq hüquq qarşısında cavab verməlidir.